Azərbaycan dilində xəbərlər proqramı Muamberin 18.00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kübərovadır. Gürcüstanda akreditə olunmuş Avropa İttifaqı nümayəndəliklərinin rəhbərləri Tbilisi Pride ətrafında baş verən hadisələr və sonrakı reaksiya ilə bağlı Gürcüstan hökumətinə bir məktub yazdılar. Məktubda 5 iyul tarixində LGBT Tbilisi Pride iştirakçılarının təhlükəsizliyi üçün mövcud risk səbəbindən dinç toplaşma və ifadə azadlığı hüquqlarından istifadə edə bilmədikləri qeyd olunub. Eyni zamanda hər hansı bir demokratik ölkədə jurnalistlərin işlərini təhlükəsiz və zərərsiz şəkildə yerinə yetirə bilmələri lazım olduğu, şiddətin qəbul edilməz olduğu və bağışlanmasının yol verilməz olduğu bildirilir. Məktubda fəallar və jurnalistlərə qarşı zorakı hərəkətlər edilərkən səlahiyyətlərin kifayət qədər qoruma təmin etmədikləri kədərli ifadə edilir. Gürcüstan Daxili İşlər Naziri Cənab Nazir Avropa Birliyi və Gürcüstan arasındakı münasibətlərə kölgə salmış son hadisələrlə əlaqəli narahatlıqlara və Gürcüstan təməl kimi görünməsi sizinlə bölüşmək üçün bir məktubla sizə müraciət edirik. Gürcüstan hökumətinin daha geniş məsuliyyətini dərk edərək bu məktubun surətlərini Başnazirə və Ədliyyə Nazirinə, Xarici İşlər Nazirlərinə də göndəririk. Dinç toplaşma və ifadə azadlığı təməl universal insan haqqıdır və Gürcüstan Konstitusiyası ilə təmin edilir. Həmçinin bununla bağlı digər detallar məktubda qeyd olunub. Gürcüstan 1-ci kanalının verdiyi məlumata görə Daxili İşlər Naziri Vaxtan Qoymalıoğlunun 18 iyul xüsusi iclasına dinləniləcəyi gözlənilir. Büro iclasının bugünkü iclasına Daxili İşlər Nazirinin dinlənilməsi ilə bağlı müzakirələr planlaşdırılır. Vaxtan Qoymalıoğlunun parlamentə gəlməsi 5-6 iyul hadisələri ilə bağlıdır. İyulun 5-də Daxili İşlər Nazirliyi Tbilisi Pride-a qarşı keçirilən miting zamanı daha iki zorakı şəxsi saxladılar. Söhbət vətəndaşa qarşı zorakılıq faktlarından, habelə jurnalistin peşə fəaliyyətinə zorakılıq təhdidlərindən, qanunsuz müdaxilələrdən və təhdidlərlə təqiblər və dəstə zorakılığı hadisələrindən gedir. İstintaq müəyyənləşdirdi ki, müttəhimlərdən biri iyulun 5-də Tbilisi Pride-a qarşı miting zamanı Tabukavşili və Çanturiya küçələrinin kəsişməsinə vəzifə yerinə yetirərkən TV Pirvelinin operatoruna fiziki və şifahi zorakılıq edib. İkinci müttəhim həmin gün Kaşoti kilsəsi yaxınlığında bir vətəndaşa fiziki təcavüz törədib. Hazırda 5 iyul tarixində Tbilisi Pride-a qarşı keçirilən miting zamanı törədilən cinayət əməllərinə görə ümumilikdə 23 nəfər həbs olundu. Bunlar jurnalistləri peşəkar fəaliyyətlə hədələmək, qanunsuz müdaxilə, dəstə zorakılığı və zorakılıq təhdidi ittihamı ilə 19 nəfər. Tbilisi Pride ofisində basqın, qrup zorakılığında iştirak etmək, şiddət və ya zorakılıq təhdidi ilə təqibə məruz qalmaq, habelə bir mənzilin və ya digər əmlakın toxunulmazlığının pozduğu üçün 3 nəfər saxlandı. Vətəndaşa şiddət göstərdiyinə görə 1 nəfər polis tərəfindən nəzarət alındı. 5 il tarixində Tbilisi Pride-a qarşı keçirilən etiraz mitingində prokurorluq Gürcüstanın 1-ci kanalının operatoruna qarşı zorakılıqda ittiham olunan QM-ə qarşı həbs qətimkan tədbiri ilə irəli sürdü. Daxili İşlər Nazirliyi Tbilisi Pride-a qarşı mitingdə qrup zorakılığının təşkilatçılarını və eyni zamanda zorakılıqda iştirak edən digər şəxslərə fəal şəkildə araşdırır. Tbilisi Pride-a qarşı etiraz mitingi ilə bağlı aparılan istintaq çərçivəsində bugünə qədər 22 nəfər ittiham olunur. Bu mərhələdə işdə 30 jurnalist və operator da daxil olmaqla 36 nəfərin qurban olunduğu bildirilir. Media nümayəndələri Gürcüstan Daxili İşlər Nazirliyinin qarşısında etiraz aksiyası keçirirlər. Onlar 5 iyul hadisələrində media nümayəndələrinə qarşı iştirak zorakılıq edənlərin cəzalandırılmasını tələb edirlər. Jurnalistlərin bildirdiyinə görə şiddətdə iştirak edənlərin hamısı cəzalandırılana qədər etiraz davam edəcək. Etirazçılar Nazirliyə mərhum operator Lexo Laşqaravan şəkilləri ilə gəlirlər. Patrul polisi Nazirliyin yaxınlığında səfərbər olunur. Zazaqa Xılaca işğal rejimi tərəfindən bir illik qanunsuz işğaldan sonra evindədir. Dünən işğal olmuş Çıxınvalinin faktiki prezidenti onu əff etdikdən sonra işğal olmuş Çıxınval həbsxanasından ayrıldı. Zazaqa Xılacanın sərbəst buraxılması qərarı həm tutulan şəxs, həm də ailə üzvləri üçün sürpriz oldu. Zazaqa Xılaca həbs olunmasının və işğal altındakı Çıxınvalidə həbs olunmasının təfərrüatları barədə mediaya danışmadı. Özünü yaxşı hiss edir və həbsdə olduğu müddətdə heç bir fiziki təzyiqə məruz qalmadığını və detallar haqqında daha sonra mətbuata danışacağını söyləyir. Zazaqa Xılacanın sərbəst buraxılmasından əvvəl Gürcüstan hakimiyyət tərəfindən mövcud bütün formatlarda bir illik danışıqlar aparıldı. Zazaqa Xılaca ötən ilin iyulun 21-də Sıxvilu həbsxanasının yaxınlığında Rusiya hərbiçiləri tərəfindən saxlanıldı və 12 il 6 ay həbs cəzasına məhkum edilmişdi.
Xarici diplomatlar Zaza Qaxılazının qanunsuz həbsdən azad edilməsinə iki sədə verirlər. Bunların arasında Avropa Birliyinin Gürcüstandakı səfiri Karl Hartzell də var. Zaza Qaxılazının ailəsindən qayıtması çox yaxşıdır. Qanunsuz həbslər qəbul edilməzdir. Avropa İttifaqının Gürcüstanda izləmə missiyası ilə qaynar xətvə, hadisələrin qarşısına alınması və cavab tədbirləri mexanizmi ilə bu müsbət nəticəyə qatqı təmin etməsinə məmnunam, dedi Karl Hartzell. Zaza Qaxılazın sərbəst buraxılması Avropa Birliyi Monitoring Missiyası tərəfindən məmnuniyyətlə qarşılanır. Həbs olunduğu ilk gündən etibarən qaynar xəttə sağlamlığını tutulması, məhkəməsi və Gürcüstan nəzarətində olan ərazisinə gətirmək üçün sıx ünsiyyəti asanlaşdırdı. Missiya təcili olaraq bütün tərəfləri qaynar xətt vasitəsilə məlumat mübadiləsi etmək və problemi praktik olaraq həll etmək üçün ERGNET formatından istifadə etməyə çağırıb, deyə açıqlamada yazılıb. Lelo Parlament fraksiyası Gürcü arzusu Charles Michel razılaşması pozmaqda günahlandırır. Anna Natrişvili 19 aprel razılaşmasının Ali Məhkəmə namizəd seçimi müddətinin dayandırmalı olduğunu söylədi. Bunun əvəzindən Gürcü arzusu 6 hakimin təsdiqləndiyini bildirdi. Natrişvili əksəriyyətin müqaviləni kobuz şəkildə pozduğunu və məhkəmə istatlarına qarşı müharibə elan etdiyini düşünür. Lelo Gürcü arzusu Charles Michel sazişinin digər bəndlərini yerinə yetirməyə çağırır. Gürcüstanda vəziyyət hələ də çətindir. Bugün 1398 yeni koronavirus halı aşkar edildi, 11 pasiyent həlak oldu. Gündəlik koronavirusun aşkarlanan nisbəti 4,53%-dir. Çətin vəziyyətə görə Səhiyyə Nazirliyi yataq fondunu artırmağı planlaşdırır. Yoluxmuş uşaqların vəziyyəti çətindir. Çiçirfil klinikasında COVID diaqnoz qoyulmuş 65 yeni yetmə var. Onlardan 3-ü süni tənəffüs aparatına qoşulu vəziyyətdədir. Maliyyə Nazirliyinin və Gəlir Xidmətinin əməkdaşları koronavirus əleyhinə peyvənd edirlər. Gürcüstan hökuməti tərəfindən qəbul edilmiş ümumdünya peyvənd planı çərçivəsində Nazirliyin müxtəlif struktur bölmələri və Gəlir Xidmətinin əməkdaşları üçün Nikolas Xepşidze Mərkəz Universiteti Sinofar və Sinova Klinikasının ilkin peyvəndi həyata keçirildi. Bu sizi 18.00 üçün çatdıracağım son xəbər idi. Sizinlə 20.00-ə kimi sağollaşıram. Sağ olun, salamat qalın.